Azərbaycan Respublikası ilə Avropa İttifaqı arasında münasibətlərin tarixi 22 il əvvələ gedib çıxır. Bu münasibətlərin hüquqi əsasını tərəfdaşlıq və əməkdaşlıq sazişi qoyub. Sənəd 22 aprel 1996-cı ildə Lüksemburq şəhərində imzalanıb. Ötən müddət ərzində Azərbaycanla Avropa İttifaqı arasında çoxsaylı sazişlər imzalanıb. 22 illik münasibətlər heç də həmişə rəvan olmayıb. Ayrı-ayrı vaxtlarda Avropa Parlamentindəki bəzi dairələrin təkidi ilə Azərbaycana qarşı qərəzli və əsassız qətnamələrin qəbul edilməsi münasibətlərdə müəyyən durğunluq yaradıb. Amma Azərbaycan hakimiyyətinin müstəqil siyasi kursu, eləcə də diplomatik münasibətlərdə atılan düşünülmüş addımlar sayəsində bu durğunluğu aradan qaldırmaq mümkün olub. Sonuncu belə durğunluq 2015-ci ilin sentyabrından başlamışdı və 2017-ci ildə yeni hərtərəfli sazişin imzalanması üçün aparılan danışıqlar prosesinin dinamik vüsət alması ilə başa çatmışdı. O vaxtdan Azərbaycan-Avropa İttifaqı münasibətlərində məhsullar dövr başladı. 2018-ci ilin iyulunda Azərbaycan Prezidenti İlham Əliyevin Avropa İttifaqının əsas güc sahibləri olan İtaliya və Fransa prezidentləri ilə keçirdiyi görüşlər, imzalanan yeni sənədlər Azərbaycanın bu ölkələrlə münasibətlərini daha da möhkəmləndirmiş oldu. Öncə iyulun 18-də İtaliya prezidenti Sergio Mattarella bu ölkənin Azərbaycana səfər edən ilk prezidenti kimi adını iki dövlətin siyasi tarixinə yazdırdı. İki gün sonra Azərbaycanın dövlət başçısı Fransa prezidenti Emmanuel Macronun dəvəti ilə bu ölkəyə səfər etdi. Avqustun 25-də isə Almaniya Federativ Respublikasının federal kansleri xanım Angela Merkel ölkəmizdə bir günlük səfərdə oldu. Beləliklə, son 2 ay ərzində Avropanın üç böyük dövləti ilə Azərbaycanın mövcud münasibətləri bir qədər də şaxələndi. İmzalanan yeni müqavilələr iqtisadi münasibətlərin daha da dərinləşməsinə real zəmin yaratdı. İyulda həmçinin Brüsseldə Azərbaycanla Avropa İttifaqı arasında tərəfdaşlıq prioritetlərinə dair sənədin paraflanması mərasimi keçirildi. Hazırda Azərbaycanla Avropa İttifaqı arasında strateji tərəfdaşlıq sazişi üzrə intensiv iş gedir. Bunun real açıqlamasında Azərbaycan Xarici İşlər Nazirliyinin sözçüsü Hikmət Haziyev deyib. Onun sözlərinə görə sazişin imzalanacağı tarix o qədər də uzaqda deyil. Bugün Avropa İttifaqı ilə Azərbaycan arasında qarşılıqlı etimada əsaslanan münasibətlər formalaşmışdır və əlaqələrimizin inkişaf səviyyəsi tərəfləri, yəni Azərbaycanı və Avropa İttifaqını qane edir. Bu xüsusda biz Avropa İttifaqı ilə Azərbaycan arasında hal-hazırda üzərində iş aparılan strateji tərəfdaşlığa dair sazişi qeyd etməliyik ki, yenə də dövlətimizin başçısı 2017-ci ildə Avropa İttifaqının mənzil qərargahına səfər etdi və o zaman Avropa İttifaqı prezidenti Donald Tusk'la keçirilmiş görüş əsnasında verilmiş mandata və razılığa əsasən Avropa İttifaqı ilə Azərbaycan arasında bu saziş üzrə iş başladı. Ötən müddət ərzində də konstruktiv dialoq əsasında Avropa İttifaqı ilə Azərbaycan arasında strateji tərəfdaşlıq sazişi üzrə danışıqlar davam edir. Bu saziş bir neçə fəsildən ibarət olaraq nəticə itibarilə Azərbaycanla Avropa İttifaqı əlaqələrinin hər tərəfli şəkildə inkişafı üçün mühüm bir çərçivə rolunu oynayacaqdır. Tərəflərin qəti əzmi və strateji niyyəti var ki, bu saziş tezliklə ərsəyə gətirilsin və hal-hazırda da tərəflər bu sənəd üzərində intensiv şəkildə işləyirlər. Avropa İttifaqı üzrə ekspert Yeganə Haziyevanın sözlərinə görə strateji tərəfdaşlıq üzrə sazişin bəndlərinin əksəriyyəti razılaşdırılıb. Təhlükəsizlik və iqtisadi maraqlar. İqtisadi maraqlar bilirsiniz ki, Azərbaycan Ümumdünya Ticarət Təşkilatının üzvü deyil. Avropa Birliyi öz tərəfdaşları ilə Ümumdünya Ticarət Təşkilatının diktə etdiyi mexanizmlər üzərində əməkdaşlıq qurur. Azərbaycan bu təşkilatın üzvü olmadığı üçün istər Azərbaycan, istər Avropa Birliyi bu mexanizmlərə oxşar yeni mexanizmlərin işləməsində hal-hazırda işçi qruplar üzrə fəaliyyət aparırlar. Bu biraz prosesi ləngidib. Digər isə strateji məqam əlbəttə regional təhlükəsizlik. Avropa Birliyi Ermənistan-Azərbaycan Dağlı Qarabağ konfliktini, Avropa Birliyinin Cənubi Qafqaz üzrə maraqlarına cavab verməyən ən birinci məsələ hesab edir. Məsələ ondadır ki, bu regionun, qeyd etmək istəyirəm ki, 2018-ci il may ayında Avropa Birliyinin Ermənistanla bağlı çərçivə əməkdaşlığında da Avropa Birliyinin Dağlıq Qarabağla bağlı yanaşması ortaya qoydu. Yanaşma ondan ibarətdir ki, beynəlxalq hüququn çərçivəsində, Azərbaycanın ərazi bütövlüyü çərçivəsində hüquqi və belə deyək, siyasi yollarla, siyasi və hərbi, qeyri hərbi yollarla həll olunmalıdır. Ekspertin fikrincə, saziş bu ilin sonuna dək razılaşdırıla bilər.
28 bənddən dediyim kimi 22 bənd tamamilə razılaşdırılmışdı. 6 bəndlə bağlı danışıqlar davam edir. Mənim fikrimcə 2018-ci ilin sonu, 2019-cu ilin əvvəli Avropa Birliyi ilə Azərbaycanda daha yaxınlaşma, strateji sazişin imzalanması 2019-un sonuna qədər yekunlaşmalıdır. Qeyd edək ki, saziş Azərbaycanla Avropa İttifaqı arasında daha geniş, hərtərəfli münasibətləri nəzərdə tutur və uzaq perspektivə hədəflənib.